Qondarma Donetsk Xalq Respublikasının 1-ci Ordu Korpusunun komandanı general-mayor Roman Kutuzov Luqansk vilayətində məhv edilib. Bu barədə Ukrayna Silahlı Qüvvələrinin Strateji Kommunikasiyalar İdarəsinin məlumatında deyilir. Kod adı Duman olan Kutuzov Lisiçansk, Baxmut istiqamətində, Nikolayevka qəsəbəsində Rusiya ordusunun qüvvələrinə şəxsən rəhbərlik etdiyi zaman Ukrayna ordusunun dəqiq artilleriya zərbəsi ilə məhv edilib. Kutuzov Qondarma Respublika ordusuna rəhbərlik etməzdən əvvəl 2017-ci ildə Rusiyanın 5-ci ordusuna, 2019-cu ildə isə 29-cu ordusuna komandanlıq edib. Roman Kutuzov qəddarlığı ilə seçilib və öz əskərlərinə top qabağına göndərilən ət kimi yanaşıb. Bu da işğalçı ordunun əskərlərinin psixoloji durumuna mənfi təsir edən amil olub.